İkinci saatımıza start vermişik. Hər birinizin sabahı xeyir olsun. Xoş gün arzuluyuruq hər birinizə. Və söyləmişdik ki, ikinci saatımıza qonağımız olacaq. Surətdə siz artıq onu gördünüz və surətdə qısa olaraq bizə məlumat vermişdi gördükləri ilə bağlı. Amma ikinci saatımızda bu yaxın yarım saat ərzində o bizə həmin dövrdə nələr baş verirdi, həmin günü necə xatırlayır, bu barədə danışacaq. Qonağımız Kəlbəcər rayon icra hakimiyyətinin Şəkidəki səlahiyyətli nümayəndəsi Bəşir İbrahimovdur. Sabahınız xeyir olsun. Bir daha sizi salamlayırıq. Xoş gəlmisiniz. Mən əvvəlcə istəyirəm ki, bax elə söylədiyim, hal-hazırda söylədiyim kimi həmin dövrü bizə söyləyəsiniz ki, bax 2 apreldə bu hadisə baş vermiş. Amma bundan qabaqki mərhələdə nələr baş verirdi? Bu barədə bizə danışın. Xanım, mən onu deyim ki, mən əvvəlcədən sizin kollektivə təşəkkürümü bildirirəm. Sizin S kanalın rəhbərinə, onun üçlərinə təşəkkür edirəm ki, bugün Kəlbəcərin işğal günündə məni dəvət eləmişsiniz. Məndən müsahibə götürürsünüz canlı yayımda. Biz təşəkkür edirik ki, siz gəlmişsiniz və bildiklərinizi bizimlə bölüşürsünüz. Kəlbəcərin işğalı belədir ki, deməli, aprelin ikisindən qabaq, Kəlbəcər işğal olunmamışdan qabaq, bizə heç bir məlumat verilməmişdi ki, ya çıxın, ya ermənilər gəlir, ya nə olur, nə tər olur. Bizim heç bir məlumatımız yoxdur. Bütün o telefon xətləri, telekommunikasiya xətləri hamısı kəsilmişdi, bağlanmışdı, işığımız yox idi. Kəlbəcər mühasirədə qalmışdı hər tərəfdən. Deməli, Bardeniz rayonu tərəfdən, Ağdara istiqamətindən, sonra Laçın istiqamətindən Kəlbəcər mühasirədə qalmışdı. Kəlbəcər cəmaatı çox ağır vəziyyətlər keçirdi son o 5 il ərzində. Deməli, bizə heç bir məlumat verilməmişdi ki, Kəlbəcər çıxarılsın və yaxud kömək göndərilsin, maşın göndərilsin. Bizə məlumat verildi ki, Kəlbəcər işğal olunur, cəmaatı çıxardı. Artıq siz bunu görürdünüz, o atışma səsindən, güllə səsindən. Deməli, o ərəfədə o Kəlbəcərin işğal olunmamışdan qabaq, deməli, o Kəlbəcər sərhədlərində pozisiyalar var idi, əsgərlərimiz dururdu orada. O vaxtda böhran vaxtı idi, elə imkan yox idi əsgərləri yeməklə təmin eləməyə. Bizi çağırdılar, iclas elədilər ki, hər kənd soveti həftədə bir dəfə o əsgərlərə yemək yaparsınlar. Mən şəxsən öz maşınımla da idarənin maşını var idi, o az maşını. O da hər yerə gedən maşındır da, dağazada çıxan maşındır. Mən o maşınla, öz xərcimlə bir neçə dəfə o əsgərlərə mən yemək yaparırdım. Sonra Kəlbəcər işğal olunmamışdan qabaq, biz deməli o kənd sovetində, ərazisində 22 yük maşını var idi. Deməli, aprel ayının 1-i günü. Həmin gün, deməli, ailənin uşağı, qadınları, bir də kimin əlinə nə keçirdisə, nə bilim, bir xalça atırdı maşına və yaxud bir yorğun döşəyə atırdı maşına. Hər hansı əşyasını. Əlinə keçəni də çox şey qoymurdular. Ancaq deyirdilər ki, arvad uşaqlar minsin. Nəysə, bu 22 maşını yüklədik, yola saldıq ki, o ailə uşaq rahat keçsin. O cümlədən mən də öz ailəmi, uşağımı, 88 yaşında anamı mindirdim o maşına. Mən özüm də dağdan, o Kəlbəcərdə Çilgəz deyilən dağ var, oradan açdım. Kəlbəcərlə oranın, bizim o kəndin arası, o yolu 19 kilometrdir. Piyada açdı. Piyada açdıq, gəldik. Gəldim mən raykomluğa. O İlham Həsənovun yanına, bizim o rəqamın katibinin yanına, xalq cəbhəsinin üzvü idi o, çox səriştəsiz, heç nə bilməyən, heç nədən başa çıxmayan bir mantiyor idi. Nə qədər səriştəsiz insanları gətirib vəzifə başına qoyurdu. Şoförləri gətirib polis rəisi qoyurdular. Belə səriştəri siz rəhbərlər Kəlbəcərin nəyin qoruyacaqdır?
Neyse geldim dedim ki, bəs xeyli arvad uşaq var, körpə uşaqlar var. Maşınla, nə bilim mi, vertolyot varsa vertolyotla bunları çıxardıq. Dedi, heç nə yoxdur. Getdi, mənə bir dənə silah verdi. Avtomat silah verdi. Patronsuz zatsız. Dedi, gedib yolda əsgərlərdən alarsınız. Ha, gəldim yolda tanış uşaqlar var idi, əsgərlər. Onlardan patron aldım, avtomatı doldurdum hazır vəziyyətdə. Dedim, yolda lazım olar. Neyse geldim Murovda halı oldum ki, xəbər tutdum ki, maşınlar gəlib keçməyib Qarabağ zonasına. Bıraxmayıblar. Bıraxmayıblar, ermənilər yolu bağlıydı. Deməli, mən oradan qayıtdım geri. Üzr istəyirəm, Murova qədər siz nə qədər yol qət eləmişsiniz, neçə gün getmişsiniz? Haradasa bir 50 kilometr yol gəlmişdim. Bəs siz söylədiniz ki, yaşlıları, qadınları və uşaqları əvvəlcədən göndərirdiniz. Rayonda qalanlar, yəni belə bir məhdudiyyət var idi, neçə yaş məhdudiyyəti varsa, məsələn, bu gənclər qalmalıdırlar. Neçə yaşa kimi olanlar, ancaq kişilər qaldılar rayonda? Heç nə yox idi, Kəlbəcər işğal altındaydı, onda mühasirədə idi. Bütün əsgərlər, bütün cəmaat hamısı çıxmış. Mən Kəlbəcərdə o icra hakimiyyətinin işçilərindən başqa bir adam görmədim. Heç kim yox idi. Hamı tərk eləmişdi rayonu. Mən məcbur oldum, uşaqlara görə qayıtdım geri. Onlar erməni işğalına qarşı gedirlər. Yəni onların taleyindən narahat oldum. Bəli, onların taleyindən mən narahat oldum, qayıtdım geri. Tək qayıtdı sən bana? Dedim, lap girov qalsam da, nə bilim, ermənilər məni öldürsə də mən uşaqlarımdan ötürü qayıtmalıyam. Neyse, tək qayıtdınız da? Tək qayıtdım, bəli, tək qayıtdım. Qayıtdım, uşaqları tapa bilmədim. Gəldim, Kəlbəcərin Yalçaq kəndi vardı. Orada gecə idi, tövlənin qapısında oturmuşdum. Üst tərəfdən də yol gedir, maşın yolu gedir. Cəmaat hamısı oradan gəlib gedir. Piyada gedirlər. Piyada, bəli, piyada, dəstə-dəstə, kənd-kənd gəlirlər, oradan piyada keçirlər. Bir dəstə gəldi, ondan soruşdum, dedi ki, uşaqların gəlir, arxadadılar. Gecə saat 4-də gəldilər, çıxdılar, tapışdıq. Onda da uşaqlar körpə idi, balaca uşağımın yaşı yarımı var idi. Üzr istəyirəm, yoldaşım o körpə uşaqların birinin qucağını alıb, birinin belində, o birinin əlindən tutub piyada gəlib çıxdılar. Ən böyüyünün neçə yaşı var idi həmin dövrdə? Ən böyüyünün 7 yaşı var idi. Mənim hava şəraitində 38 yaşım var idi o vaxtı. Havada soyuq keçirdim. Bəli, aprel ayının biri idi. Soyuq, qar, Kəlbəcər bu saatda qar içindədir. May ayının birində orada qar əriyir. Nəysə, Kəlbəcər, bax belə, işğal olundu aprel ayının ikisində. O günlər heç vaxt mənim xatirimdən çıxmır. Ondan sonra bəs necə getdiniz, necə hansı mənzil başına çatdınız? Gəldik bu Göygölün Toğana kəndi var. Orada gəldim ki, bacım oğlu gəl bizi axtarır. Onlarla tapışdıq. Gəldik Ağdama. Gəldik Ağdama, Ağdamda bacım gildə qaldıq. Bəşir məm, hara qədər piyada getdiniz? O söylədiniz ki, o kənddə piyada... Biz Toğanıya qədər piyada gəldik. Neçə gün yol gəlmişsiniz? 4 gün. Aç? 4 gün, bəli, piyada. Aç tutuz, heç nə yoxdur. Nə var? Allah haqqı, mən elə bilirdim ki, doyunca yemək yemişəm. Mənə elə gəlirdi. Həm qorxu, həyəcan, heç nə yada düşmürdü. Ancaq su umuduna. Məsələn, su tapırdıq, qar yeyirdik. Sular hamısı qarın altındaydı da, bu su. Altındaydı, qar yeyirdik. 4 günə gəldik, çıxdıq Toğanıya. Kəlbəcər, deməli, aprel ayının ikisində işğal olundu. Deməli, sentyabr ayının 20-sində gəldim mən bura Şəkiyə. Şəkidə məşğul olum. Elə 93-cü ilindən mən Şəkidə yaşayıram.
Bəs o yolda gələndə o sizinlə bərabər oranı tərk edən insanlar var idi. Onların sonrakı taleyi barədə məlumatınız var? Bəli, var. Mən o vaxtı nümayəndəlikdə işləyirdim. Deməli səyahət çıxartmışdıq. Bizim o nümayəndəlikdən 67 nəfər qalmışdı mühasirədə. Onlardan 7-si bütün ailə idi. Deməli onlar mühasirədə qalandan sonra ermənilər ki o kəndə daxil olur. Onlar çəkilirlər, dağda çaha var idi. Nəbinin çahası deyirdilər. Böyük bir çaha idi. Mağara? 304, bəli, mağara. 300-400 qoyun tutan bir mağara idi. Mən o mağaranı görmüşdüm, yerlərdi. Cəmaat çəkilib ora, orada çörək zavodu da vardı. Oradan un zaddaq şey yığıblar ora. Orada, deməli, ermənilər o kəndə daxil olanda orada atışmaz gedib. Laçından əsgərlər də gəlib onlara qarışmışdı. Yəni silahları olubdu. Ermənilərlə orada neçə gün döyüşüblər. O 67 nəfərdən 30 nəfərin orada qırırlar. Deməli orada bir Hümbət adında bir kişi var idi. O özü mənə söhbət elədi ki, 12 nəfəri mən özüm öz əlimlə dəfn elədim. Deməli o 30 nəfər bələdçi uşaqlar vardı, cavan uşaqlar var idi. Hamısı mənim şagirdlərim idi. Onlar qoçaq uşaqlar idi. Onlar o cəmaatın qabağına düşüb gəlib deməli dağ yolu gəliblər, yenivlər Kəlbəcərin çay kənd deyilən kəndi var. Oradan çaydan keçib Tərtər çayına. Oradan gecə gəlirmişlər, gündüz gizlənirmişlər. Ki ermənilər bunları görmüşdür. Bəs o, siz söylədiniz ki, o rayon ümumiyyətlə tam boşalmışdı və heç kim yox idi. Bəli. Mən sonuncu çıxmışam. Bəs o 67 nəfər vaxtında tərk edə bilməmişdir? Xeyr, onlar çoxu qarı, qoca idi, xəstə idi. Cavanlar da öz ailələrin. Məsələn, mən bir epizod deyim. Deməli, orada bir ailə qalmışdı, bütün ailə. O ailədən bir cavan oğlan döyüşdə idi. Da görüb ki, ordu çıxıbdı, qayıdıb gəlib ki, ailələrin çıxarsın. O da mühasirədə qalmışdı. O ermənilərlə vuruşub, deməli, atasını, anasını erməniləri öldürmüşdü, bir bacı, bir qardaş qalmışdı. Bacısının adı Aygünüdür, oğlanın adı Çingiz idi də, mən o kənddə işləyirdim, hamısını tanıyırdım. Deməli, axırıncı patron, iki dənə patron qalıb, erməninin əlinə düşməmək üçün, girov düşməmək üçün. Qabaqcan bacısını atmışdı, sonra özünü atım məhv eləmişdi. Zərdab rayonundan bir əsgər adı yadımdan çıxıbdı. Bir əsgər axır patronuna qədər döyüşüb, axırıncı patronu özünə vurmuşdu. Bax, elə vəziyyətlər olmuşdu. Yəni, bu dinc əhaliyə çox divan tutmuşdular. Onlar çox qəddərcasına xalqla, cəmaatla rəftar edirdilər. Məsələn, bizim bir qohumu orada kolxoz idarəsinin qabağında invalid kişi idi. Onu diri-diri yandırmışdılar. O əsirlikdən gələnlər, o mən onlardan soruşdum. Dedi, klubun qabağında, idarənin qabağında onu diri-diri yandırdılar. İnvalid bir kişi idi, Hüseyin adında. Bax, belə o dinc əhaliyə divan tutuldular. Yəqin ki, Kəlbəcər coğrafi cəhətdən də çox əlverişli mövqedə olub deyə. Kəlbəcərin coğrafi cəhətdən çox əhəmiyyətlidir. Kəlbəcərin ərazisi 1936 kvadrat kilometrdir. Deməli, Kəlbəcər işğal olunan zaman 511 nəfər vəhşicəsinə, dinc əhaliyə divan tutuldu, öldürüldü. 321 nəfər girov götürüldü. Əsir götürüldü, 50 nəfər sağlamlığını itirərək əlil oldu. Deməli, 3 milli qəhrəmanı var. Şahlar Şükürov, Sərdar Səfərov, bir də Nəcəbov familiyalı bir nəfər, 3 dənə milli qəhrəman. 2 nəfər Şərəf Bayrağı ordeni ilə təltib olunub, 2 nəfər döyüşə görə ordenlə fərqlənib, deməli, fərqlənib medal alıbdır.
Kəlbəcərin qoçaq uşaqları çox idi. Döyüşdə çox fəal iştirak edirdilər. Kəlbəcər iki dəfə işğal olundu. Yəni bir dəfə də 1993-cü ilin qışı idi. 94-cü il. Kəlbəcərə ikinci dəfə hücum olunanda ki, azad eləsinlər, onda da böyük qırğınlar olmuşdu. Sadəcə o döyüşdə mənim qaynım da iştirak eləmişdi. Bəs əsirlikdə olanlarla bağlı məlumatınız var? Əsirlikdə olub sonra azad olan? Bəli, var. Bizim kətdən azad olunanlar da var. Məsələn, bir müharibə veteranı vardı, mənim qohumumuydu. O əsirlikdən azad olunmuşdu. Gəldi, bir ay yaşamadı. O qədər ona işgəncə vermişdilər ki, onu deməli erməni əsirləri ilə dəyişəndə gəldi, bir ay yaşamadı. Sonra bir cavan oğlan əsirlikdən gəldi, 3 il qalmışdı orada. Sonra bizim bu qəsəbədə, bəlkə də sizin məlumatınız olar, qara kişi var. Onun 6 uşağı əsir düşmüşdü. Onun 3 aydan sonra o Mario Rafaeli Bakıya gələndə o gedib azad edib gətirmişdi. Hələ də üçündən onun üçündən xəbəri yoxdur. İkin düşüblər. İkin düşənlər əsir düşənlərdən çoxdur. Hələ də talihləri məlumdur. Bəli, hələ də talihləri məlumdur. Əslində Kəlbəcərin bir ağırlı yeri də var, üzr istəyirəm. Keçən il bu Kəlbəcəri gedib ziyarət edən Dilqəm Əsgərov, Şahbaz Quliyev, Həsən Həsənov, gedib orada girovluqda girov düşüblər ermənilər tərəfindən. O Kəlbəcərə çox ağır zərbələr vurdu. Kəlbəcər cəmaatına ağır zərbə oldu. O, deməli, ömürlük cəza veriblər ona. O, Şahbaz Quliyevə 20 il həbs cəzası veriblər. Həsən Sənovu elə orada girov götürən zaman gülləliyib öldürmüşdülər. Yəni, Kəlbəcərin ağırlı günləri, ağırlı yaraları çoxdur. Bəs mənə bir şey maraqlıdır. Onlar əsir götürəndə, onlar üçün fərqi var idi. Yaş məhdudiyyəti qadın olsun, kişi olsun. Yaş məhdudiyyəti yox. İstəyir qoca olsun, istəyir cavan olsun, istəyir uşaq olsun, əsir götürürdülər. Məsələn, deyirsiniz ki, o əlil insanı hamının gözü önündə yandırıblar. Bəli, o məsələn, mühasirədə olanların gözünün qabağında yandırıblar. İşgəncələr verirlər. İşgəncələr verirlər. Mənə maraqlıdır, Kəlbəcərin təbiəti, yəni tarixi abidələri. Bəli, Kəlbəcər deməli çox tarixi əhəmiyyətli bir ölkədir, rayon idi. Kəlbəcər deməli 1930-cu ildə avqust ayının 8-də rayon statusu alıb. O vaxtdan Kəlbəcərin yeraltı, yerüstü sərvətləri, məsələn, isti su kimi bir kurortun zona ermənilərin bu saat işğal altındadır. Bütün insanlar gedib orada şəfa tapıb gəlirdi. Orada böyük istisu, balaca istisu var. Bu balaca istisu da su doldurma zavodu var idi. Bütün Respublikanı o zavod təmin edirdi suyla. İndi o ondan ermənilər istifadə edir. Məsələn, 1999-cu ildən ermənilər orada məskunlaşıblar. Hə, məskunlaşmağa başlayıblar, məskunlaşırlar. Məsələn, internetdən baxırıq, əməlli başlı şəraiti düzəldiblər, yaşayırlar orada. Amma bir çox tarixi abidələri də xarabalığa çevirilir. Var, bəli, yeraltı, yerüstü sərbətləri var. Orada faydalı qazıntı var, qızılcı, faydalı qazıntıları var, gümüşü var, misi var, civəsi var. Məsələn, bu saat ermənilər oradan qızıl mədənindən istifadə edir. İldə 7 ton qızıl istehsal edirlər. Məsələn, o Sovetlər dövründə bizim raykom katibi vardı. Ağcabədi rayonundan İnqilab Nadirov. O məsələ qaldırdı Respublika səviyyəsində. O vaxtda Brejnev dövlət başçısı idi. Brejnevə çatdırırlar ki, da ermənilər Azərbaycan ərazisindən qızıl istehsal eləyir. Deyib, nə fərqi var? Siz də mənə xidmət edirsiniz, Rusiyaya xidmət edirsiniz, olur da, qoy eləsin.
Elə haqsızlıqlar oradan baş götürür. Haqsızlıqlar, bəli, oradan başlamışdır. Ermənilərin məskunlaşdığı o kəndlər var idi daha əvvəl, yəni Kəlbəcər işğal olunmamışdan əvvəl. Xeyr, Kəlbəcərdə erməni yaşamırdı. Ümumiyyətlə, ermənilər yox. Kəlbəcərin deməli o vaxtı işğal olunan zaman 52 min əhalisi olub, 52 min. İndi 2010-cu ilin statistik məlumatına görə 79 min əhalisi var. Deməli, orada nə erməni, bir-iki dənə ləzgi var idi. Qalan millətdən yox idi. Deməli, 98% azərbaycanlıdır, 2% kürdlərdir, bir də başqa millətin nümayəndəsi yadımdan çıxdı. Həcə ermənilər olmuyor. Xeyr, ermənilər yaşamıyor. Biz danışdıq tarixi abidələrdən, ilk insan məskəni də məhz Kəlbəcərdə olub, belə məlumatlar var. İnsan, İstəyirəm ki, buna da toxunaq. Kəlbəcərin deməli tarixi abidələri çoxdur. Məsələn, Qaraçanlı deyilən ərazidə Alban abidələri vardı ki, ermənilər bu sahədə oranı dağıdıb talan edirlər. Sonra Alban kilisəsi var idi, internetdən baxıram. Bu saat o ərazilər tamamilə dağıdılıb, ermənilər tərəfindən dağıdılıbdır. Qəsd eləyirlər də, bir sözlə qəsd eləyirlər. O Kəlbəcərin tarixi abidələrini darbadağın dağıdılıblar. Onlar o tarixi abidələr çoxdur. Kəlbəcərdə məsələn qaya üstü yazılar var. O deməli qoş şəkilli, at şəkilli abidələri var ki, onlar bu saatda Kəlbəcərin bir dənə muzeyi var idi. Dünyada bəlkə də ikinci muzeydir. Dünyada ikinci muzeydir. Onu rəhmətli Şamil Əsyar var idi bizim rayonda. Deməli, elmlər namizədi idi. Uzun müddət vəzifədə zatda işləmiş adam idi. O düzəltmişdi, o muzeyi o düzəldib yaratmışdı. Əslində, Bəşir müəllim elə buna görədir ki, onlar məhz o ərazini seçiblər. Bəli, bəli. Və onlar işğal elədikdən sonra da bir çox məkanlar var ki, məsələn, Vəng kəndi ərazisində Alban məbədi, Çərəkdar kəndində Alban kilsəsi, Qanun kəndi ərazisində Lök qalası, Qaraçanlı kəndində Uluxanlı qalası. Bəli, bəli. Bu siyahını artırmaq, bunların hamısı xarabalığa çevirir. O adlar mənim yadımdan çıxıbdır, yəni elə baxdım, mən onunla məşğul olmuram. Həmin o abidələrin mən hamısını görmüşəm. Bəli, çox təəssüf ki, bugün artıq onlardan əsərləri qalmıyor. Düz deyirsiniz ki, çox təəssüf ki, o abidələrdən bu sahədə əsərləri qalmayıb, istifadə eləyə bilmirik. İnsan tarixini sevməlidir, insan tarixini bilməlidir və gələcək nəslə də onu ötürməlidir. Amma o erməni vandallarının o bu siyasəti nəticəsində o abidələr, o tarix məhv olur. Yəni, onların əsas siyasəti bundan ibarət idi ki, həm insanları vəhşicəsinə qətlə yetirdilər, həm insanları öz yurdlarından, elə obasından didərgin saldılar, həm də bu tarixi məhv etdilər, deyərdim mən. Bəli, və onların işğal elədiyi yerlər də hamısı coğrafi cəhətdən çox əlverişli, tarixi abidələri ilə zəngin, yeraltı, yerüstü sərvətlərlə zəngin ərazilərdir. Yəni, onlar biliblər ki, haraları işğal eləmək lazımdır. Bilirsiniz, Kəlbəcər işğal olunması rayon deyildi. Çünki Kəlbəcər qapalı bir yerdə yerləşirdi. Kəlbəcərin iki yolu var idi. Biri Ağdərə istiqamətindən, bir də o tərəfdən Vardeniz Göyçə tərəfdən, üzrüsünəm, Vardeniz erməni sözüdür. Göyçə tərəfdən yolu var idi. Kəlbəcəri işğal eləmək mümkün deyildi. Amma təxribatın qurbanı oldu Kəlbəcər. Çünki Allah, bizim xalqımız təmiz ürəklidir. Hə, mən gözümlə gördüm, məsələn, o Murov yolu olmasaydı, bəlkə də Kəlbəcərdən bir adam çıxa bilməzdi. Yəni, Kəlbəcər işğal olunmamışdan bir 4-5 il qabaq o Murov yolun, bizim Raykomun işinci katibi vardı, Təhməz Cəfərov, o yolu o çəkdirdi. Kəlbəcərin azad olunma yoludur, o deməli, nətər deyim. Kəlbəcər o yolla azad olundu. O yol olmasaydı, bir nəfər də çıxa bilməzdi yəni. Xeyr, bir nəfər də çıxa bilməzdi. Çünki bir yolu var idi, o da Ağdərə istiqamətindən orada bağlı idi. Heç
heç bir yolu yox idi. İki qayanın arası ilə və oradan çıxmağa yolu yoxdur. Yəni, o Murov yolu Kəlbəcərin, Kəlbəcər cəmaatının azad olunmasında mühüm əhəmiyyətli yol oldu. Ümumiyyətlə, siz bu hadisələri danışırsınız, həqiqətən də ürək ağırdır. Mən veriliş başlayanından etibarən söylüyürəm ki, bu hadisələr haqqında biz danışa bilərik, biz eşitdiyimizi danışırıq, amma bir daha şahidi olduq. Bugün Bəşir müəllim bu barədə danışdı və Bəşir müəllim bu həqiqətləri söylədi və mən əminəm ki, bunu eşidənlər də bir daha ürək ağrısı ilə həmin hadisələri bu hadisənin şahidi olanlar xatırladılar. Mən ümid edirəm ki, bu düşmənimiz, ümumiyyətlə düşmənlərimiz yazıq kimi bizə sığınıblar, yazıq kimi sığınıblar və biz onlara kömək eləmişik və bizim bu ürək açıqlığımızdan, bu mehribanlığımızdan, qonaqpərvərliyimizdən istifadə ediblər və məkirli o mənfur siyasətlərini yürüdüblər və onlara ürək açan, evlərini açan insanların qanlarını töküblər və mən əminəm ki, bu qan yerdə qalmayacaq. Qısa müddət ərzində biz torpaqlarımıza qovuşacaq və sülh, əminəmanlıq içində bir ömür boyu yaşayacaq. Mən bunu ümid edirəm və ümid edirəm ki, tezilə də bu ümidlərimiz doğrulacaq. Tarix heç vaxt unudulmur və çalışaq ki, tariximizi unutmayaq. Çünki nə qədər biz tariximizə sahib çıxacaqsa, bir o qədər də bizə heç kim bata bilməyəcək. Ona görə də çalışaq tarixi həm yaşadaq, həm gələcək nəslə ötürək, həm də bu işğal günlərini həqiqətən də bilək, araşdıraq hər şeyi. Bir də xatırladım ki, bugünkü qonağımız Bəşir İbrahimov idi, Kəlbəcər rayon icra hakimiyyətinin Şəkidəki səlahiyyətli nümayəndəsi. Bir daha təşəkkürümü bildirirəm. Sizə çox sağ olun.